Vaxtınız xeyirli olsun xanımlar və bəylər. Xırdalanın tam mərkəzindəyik. 3 nömrəli, 2 nömrəli, 9 nömrəli, Texnikoma, KFC, McDonald's-a piyada bir məsafə. Bir dənə gözəl ev tapmışam sizə çəkməyə. Dəyərli izləyicilərimiz, ev deyil, saray. Bunu rəssam işləyib. Bir dənə bu ev var, ha, bu qonaq otağı. Qonaq otağı 40 kvadratdır. Üstü də 40 kvadrat. Çox adam buranı dupleks mənzil edir. Buna ehtiyac yoxdur. Bir də yuxarını göstər. Hündürlüyə bax 7 metrə, 8 metrədir xanımlar və bəylər. Xırdalanda yerləşir, tam mərkəzdə. Gəl bir dənə eyvanını göstərim sənə. Biraz cəld ol, zəhmət olmasa biraz cəld ol. Bir dənə bura bax. Prospekt yolunun kənarı, Bakı Sumqayıt yolu, bax məktəb, 3 nömrəli məktəb. Xırdalanın tam mərkəzində, bağçası, məktəbi, hər bir yerə yaxın bir ərazidə. 2 otaq. Gəl bura. Əsas giriş hissəsidir bax. Yerlər isə isti döşəmədir. Yerlər isti döşəmədir. Əsas giriş hissədir. Burada yerləşir sanitar qovşağı, bütün aksesuarlar quraşdırılıb tam qaydasındadır xanımlar və bəylər. 94 kvadrat. Bir daha kvadrata bax, 94 kvadrat. 13 mərtəbəli binanın yerləşir 13-cü mərtəbəsində. Burada yerləşir yataq otağı tam təmirli. Gəl bura. Burada da yerləşir mətbəx, xanımlar və bəylər, mətbəx. 13 mərtəbəli binanın yerləşir 13-cü mərtəbəsində dəyərli izləyicimiz. Bir də keçək qonaq otağından. Bir dənə də göstərim sizə təqdimatı. Bax burada da belə şkaf kimi yığa bilərsiniz, dolab kimi evin artıq əşyalarını yığa bilərsiniz. Bir dənə gözəlliyə bax. Mən rayonda deyirəm ha, Xırdalanda gözəl bir mənzildəyəm, xanımlar və bəylər. Alıb icarəyə verə bilərsən, gəlir yerlərdə əldə edə bilərsiniz. KFC, McDonald's, 2-3 nömrəli məktəblərə piyada məsafə. Tam mərkəzdə. 94 kvadrat 115 min manata heç nəsə. 115 min manata. Kim aman aldı səhifədə nömrə var. Əlaqə saxlaya bilərsiniz. Səhifəni takip eləməyi unutmayın. Sağ olun, var olun.